İslam Əməkdaşlıq Təşkilatının Müstəqil Daimi İnsan Hüquqları Komissiyası sədrinin rəhbərliyi etdiyi ekspertlərdən ibarət beynəlxalq nümayəndə heyəti işğaldan azad edilən ərazilərlə bağlı hesabat hazırlayacaq. Nümayəndə heyətinin Ağdam, Tərtər və Gəncəyə səfər etməsi nəzərdə tutulub. Komissiyanın sədri Səid Əli Qəfli ekspertlərin həmin ərazilərdə fakt araşdırıcı missiya həyata keçirəcəyini açıqladı. İslam Əməkdaşlıq Təşkilatının Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının Azərbaycana səfər etməsində əsas məqsəd işğaldan azad olmuş ərazilərdə Ermənistan tərəfindən insan hüquqları pozuntularının canlı şahidi olmaqdır. Bizim məlumatımız var ki, həmin ərazilərdə yerli müsəlman əhalinin dini ibadət yerləri olan məscidlər ermənilər tərəfindən dağıdılıb, yerlər minalanıb. Sabahdan etibarən biz həmin yerlərlə tanış olacağıq. Daha sonra missiyanın nəticəsi olaraq komissiyanın hesabatı hazırlanacaq. Hesabat dünya ictimaiyyətinə təqdim olunacaq. Bu istiqamətdə mütəmadi işlər aparılacaq. Komissiya sədri olaraq işğaldan azad olunmuş ərazilərə səfərlərin təşkilinə görə Azərbaycan hökumətinə və ombudsman aparatına təşəkkür edirəm. Erməni işğali dönəmində və savaş sonrası bırakırken yapılan insan hakları ihlallerini, özellikle uluslararası insan hakları sözleşmeleri kapsamında gerek kültürel haklardan yaşam hakkına kadar, çevre haklarından dini haklara kadar ne tür hak ihlalleri yapıldı? Bunları uluslararası bir kuruluş olarak, bir komisyon olarak insan hakları sözleşmeleri kapsamında belirtilen haklara bağlı olarak raporlaştıracağız. Ve önümüzdeki ilk Dışişleri Bakanları toplantısına, İslam İşbirliği Teşkilatı'ndaki Dışişleri Bakanları toplantısına bu raporu sunacağız. İlk olarak işğaldan azad olunmuş yerlere bakışlar hayata geçirilecek. Orada 30 il ərzində ermeni işğalçılar tarafından dağıdılmış məscidler, sosial obyektler, ümumiyyətlə vaxtıyla güzel ve mühteşem bir vəziyyətdə olmuş Azərbaycan şəhərlərinin vəziyyəti onların öz gözleriyle görüləcək. Daha sonra 44 günlük vətən müharibəsi dövründə erməni işğalçıları tərəfindən Azərbaycanın mülki əhalisinə qarşı törədilmiş cinayətlər yerində araşdırılacaq, Tərtər şəhərində olunacaq, orada mülki obyektlərin zərər gəlməsi, eyni zamanda qəbirsanlıqla qadağan olmuş saxlardan atış açılması nəticəsində baş vermiş zərərlər orada araşdırılacaq. Daha sonra Gəncə şəhərində Azərbaycan ikinci böyük şəhərinə atılmış raket zərbələrinin nəticələri yerində araşdırılacaq. Qeyd edək ki, nümayəndə heyəti səfər çərçivəsində Fəxri Xiyabanda ümumilli lider Heydər Əliyevin və akademik Zərifə Əliyevanın məzarlarını ziyarət etdi. Beynəlxalq fakt araşdırıcı missiyanın üzvlərinin bugün Azərbaycan rəsmiləri ilə görüşü həyata keçiriləcək.